Bizim işlerimiz budur. Praktik nümunələr bundan ibarətdir. Lakin çox təəssüf ki, görülən hər bir işə, o cümlədən də COP29-a ağız büzənlərin planları tam başqadır. Hər dəfə ölkəmizdə keçirilməsi gözlənilən beynəlxalq və nüfuzlu forumlar ərəfəsində olduğu kimi COP29 samitinə də saylı günlər qalmış Bakıya qarşı təzyiqlər, şantaj və dezinformasiyalar ara vermir. Situation of human rights and rule of law in Azerbaijan. Götürək elə Frank Schwabeni. Azərbaycan nümayəndə heyətinin AŞPA-da qeydiyyata alınmaması və səs vermək hüququndan məhrum edilməsi təşəbbüsünü irəli sürən Schwabeni. Bəli, AŞPA-nın Alman deputatının sərsəmləməsinə keçməzdən öncə onu deyək ki, Prezident İlham Əliyevin Çernobil'da verdiyi mesajlar yenə də böyük layları tərpətdi. Son müşahidələr də göstərir ki, bu mesajlar Avropa üçün ciddi siqnal təsiri bağışlayıb. Samantha Power, fransız deputatlar, Akampo, Schwabe və digərlərinin üstümüzə salınmasının bir səbəbi də məhz bununla bağlıdır. Çünki dövlət başçısının biz bugün Ukraynanın etməyə çalışdığından fərqli heç bir şey etməmişik. Ukrayna bugün Qərbin çox geniş dəstəyinə rəğmən uğursuz şəkildə ərazi bütövlüyünü bərpa etməyə çalışır. Biz özümüzsə heç bir dəstək olmadan ərazi bütövlüyümüzü bərpa etdik sözləri ölkəmizin suverenliyinə qənim kəsilən qüvvələrin Cənubi Qafqazla bağlı əsas arqumentlərini darmadağın edir. Bundan sadəcə bir neçə ay sonra Avropa Şurasının Parlament Assambleyası bizim nümayəndə heyətini səs vermə hüququndan məhrum etdi. Bu, suverenliyimizi bərpa etdiyimiz üçün bizə qarşı tətbiq edilən sanksiya idi. Biz öz torpağımızda döyüşdük və hər hansı təcavüzə əl atmadıq və buna səs verənlər bizi Avropa Şurasında görmək istəməyənlərdir. Yəni, Azərbaycanın qərarı adekvat idi. Bizim qərarımız cavab tədbiri idi. Onlar tərəfindən qərar dəyişdirilsə və bizim hüquqlarımız bərpa edildikdə, gələn il yanvar ayında belə bir fürsət olacaqdır, bizim tətbiq etdiyimiz qadağa aradan qaldırılacaq. İndi də Almaniyalı deputatın sosial şəbəkədə paylaşdığı məlumata keçid alaq. Azərbaycan öz nümayəndə heyətini geri qaytarmaq üçün heç bir şərt qoymadan AŞPA-nın tələblərini yerinə yetirməlidir. Parlament Assambleyasını şantaj etmək olmaz. Şərtlər kifayət qədər aydındır. Azərbaycan siyasi məhbusları azad etməli, işgəncələrə qarşı mübarizə komitəsi ilə əməkdaşlığa getməlidir. Əlbəttə, ölkəyə hər hansı girişə də qadağa qoyulmamalıdır. Xeyr, Cənab Şivabi, bağışlayacaqsınız. Bir zərb məsələdə deyildiyi kimi, biz sizin dabbaxtı görünüzə belədik. Məhz sizin işgəncələr məsələsini qabartmağınızdan sonra Avropa İttifaqı bir himə bənd imiş kimi Bakıya hücuma keçdi. Məhz siz, Azərbaycan erməni-xristiyan dininin bütün nümunələrini məhv etmək istəyir və ya bu münaqişəni güc yolu ilə həll etmək olmaz, ərazi ələ keçirmək olar, ancaq bu sülhə səbəb olmayacaq. Eləcə də Azərbaycan üçün Türkiyənin Ermənistan və Azərbaycan arasındakı münaqişəyə müdaxiləsi yol verilməzdir tipli bir tərəfli, ədalətsiz, bir qədər də ultimativ xarakter daşıyan bəyanatların müəllifisiz. Sentyabrın 1-də ölkəmizdə keçirilən parlament seçkilərini izləmək marağınız da Azərbaycanın növbəti dəfə əsassız ittihamlara məruz qoymaq marağınızdan, istəyinizdən irəli gəlir. Məhz sizin Avropa İttifaqı, Avropa Parlamenti, AŞPA standartlarınızın xalqlara və millətlərə əziyyətlər gətirdiyini tək biz yox. Belə Avropalıların özləri də etiraf edir. Niyə? Çünki ortada konkret nümunələr var və o nümunələr də bir həqiqəti ortaya qoyur. Sizə ümid olanlar Ukrayna və Gürcüstanın gününə düşür, Cənab Şivabi. Uzağa getməyə, elə Macaristan Avropa İttifaqının sədri olduğu halda bu ölkəyə sanksiya tətbiq etməyiniz, onun qərarlarını saya salmamağınız qərb demokratiyasının əsl üzünü göstərir. O Macaristan ki, sizin Ukrayna siyasətinizi tənqid atəşdə tutduğu, Azərbaycanın əsl dostu olduğu, Türk dünyasının birləşməsində fəal iştirak etdiyi üçün Borrell'in, Macron'un, Blinken'in, o cümlədən də sizin, Cənab Şivabi, sərt mesajlarınızla üzləşir. Amma artıq gecdir. Qərb dəyərlərinin sülhə deyil, müharibələrə xidmət etdiyini hamı görür və anlayır. Ona görə də hər kəs sizə qarşı birləşir. Öz dəyərlərini, dövlətçiliklərini, milli mənəvi prinsiplərini və ən əsası suverenliklərini qorumaq üçün. O cümlədən də dost və qardaş Macaristan.